Herkese salam, Triginta Septim kanalına baxırsınız. Mən Septim ekrandakı qara Spider-Man'di. Prosta rasist deyilib, ağ kostüm geyindirmişəm. Və qaldığımız yerdən davam edirik. Deməli, bilmirəm, oyuna yeniləmə gəldi ardası bir 550 MB'lıq. Yəqin ki, bu bizim gördüyümüz buglar düzəlib, ya da ki, gələcək bugların qarşısı alınıbdır. Ümid eləyək, çünki change listə baxmadım, yəni nələr dəyişdiyini baxmadım. Kesen bölüm ne oldu bilmedim. Şey adımdan çıkıp şey arada vaxt. Bebop nədir? Hə, deməli uşaqlar, bizdə tema nədir? Pox kimi rapşdım. Tema nədir? Fikir verin nə qədər yan bölümlər var. Bir dənə bu var, bir dənə bu var, bir dənə bu var. Sonra bir dənə bu var. Bir dənə bu var. Yəni bilsiz çoxlu yan bölümlər var. Həqiqətən də çox yan bölüm var. Yani yan sujetler, ne bileyim, bilmirəm. Aslında oynamağı dəyər mi bunları vaxtından əvvəl? Aşağı keçəymək. Nəyi çəkməliyəm, mənim şəkin çəkməliyəm. Ah, qabaqdadır. Ha, bunların şəkin çəkməliyəm. Ha, o skorpu bəyənmirlər, bunlar odur. Deməli, məsələ nədir? Burada bir dənə yan bölüm var ki... Yan misiyadan bir dənə gözlə, az danış. Особенно, когда у международной корпорации нечаянно происходит утечка биооружия в вашем городе. Так, gözdə. Gözdə açsa proqramı. Ay sağ ol. Babu, görürsüz bir dənə əstə çıxdı. Bilsiz, bu xal verir bizə. Babu, görürsüz 8 dənə jeton verir. O jeton bizə çox önəmlidir. Bir də bu jetonu, şəhər jetonu. Gəlin bir dənə buna gedək, bir dənə buna gedək. Ora məncə çatarıq tezdən, hə? Yoxsa? Ya yox. Ya da yox, gedə bir dənə də missiya keçək sonra. Hop, hop. Orada nəsə görürəm. Gözlə. Gözlə, gözlə. Gözlə. Gözlə görürüm, harada gəlir hörümçək, haradan fırt-fırt eləyir. Harada da o? Dən orada nəsə var, gözlə onu da götürüm. Nədir bu? Bunu birinci zəfət görürüm, belə qızılı rəkdə. Nə var onun içində? Nadir detal. Qəşək, iki dənə nadir detal. Lazım olan şey. Tak, orada çıxır, ha? Burada harada atsa, ha? Davay, ver görüm. Bir dənəsini də götürdük. Yox, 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 əsas sujet xəttinə gedək. Gəlin hələ ki, əsas sujet xəttinə gedək. Düzdür, yan misiyaları keçməyin sonra mənası olmayacaq. Çünki özümüzü gücləndirə bilməyəcəyik. İki nadir detal. Bu nədir? Burada raqatqa var, heç istifadə eləməmişdi o raqatqanı. O nədir elə? Abi, siz o başa düşdüm, bunu görmüşdüm videolarda, bax belə. Baba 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 baba. Hop. İyi ustuq düz. Sürətə bax hala. Lazım olan yerə çatdıq elə demək olar ki. Və üstü, Kleyman, okey. Yol üstü də bir dənə görürəm orada kimsə. Nəsə poxluq eləyir, gözlüyün onu da məhv eləyək. Daha qabağımızdadır da, yəni çox şey eləmiyor, çox uzaqda deyil. Hop. Lalay lay hop. Lalay lay lalay. Bunlar şeydir də, bu alov adamları nədir? Oh, oh, oh. Ölüm bilə. Bunlar alov adamlardır, mən də ildırım adamıyam, ha, okey. Mən ildırıma sitayiş edirəm. Bunlar alova. Hop, hop, hop. Bu nədir ala, şey, Team Fortress'dəki şey. Alov atan. Bildizdə alsın deyirəm. Aa, bunlar yenə gəldi, puzzle-du. Bu amıqlar oğraşdı da, konkret puzzle-lar həmişə. Görürlə ki, dalaşıram. Bu kim? Bu da ola xandı. Tak, sonra. Aha. Aha. Aradasan, az gəl bura. Gəl bura. Gəl bura. Bir get. Все. Охотники не дают расслабиться. Ага.
Okey. Aslında burada yaxında musiqi instrumentleri de var. Gəlmişkən onu da həll edə bilərik. Çünki çox yaxındır. Baxın, uzağa getməyin yeri mənası da yoxdur. Uzağa getməyin ehtiyacı yoxdur daha doğrusu. Burası bunu alt tərəfdən girdilər. Alt tərəfdən girdilər. Üstdən, altdan, yandan. Ha, buradan. Bu nədir? Ümumiyyətlə baxmaq istəyirəm. Bu missiya necə olan missiyadır? Qısadır, uzundur. На конфискованном грузовике был телефонный номер старого образца. Ага, köhnə telefon nömrəsi vardı. Garlem 7421. На том, который ушёл, был такой же? Gedən şeydə maşında da var idi onların, hə. Я не пойму, к чему-то это. А вот bilmirəm nəyə görə deyirsən ki bunu. Старые грузовики очень загрязняли воздух. На них köhnə maşınlar onlar şəhəri çox çirkləndirirdilər. Onları məcbur çıxartdıq işdən. Ona görə bunlardan çox az qalıb. Если бы только был способ их отследить. Peki onlara tapmağın yolu olsaydı. Bir ideyam var. Молодец, ma. Halal da ma. İndi işə başlayırıq. Ay da yox, uzun missiyaymış. Qələt elədim, qəbul elədim. Anası nəsə çəkir bunun nə? Belə siz elə xoşbəxt görünür ki həmişə. Ay da uzun missiyaymış. Neyse uşaqlar, bir dənə dözün atca, bir dənə bu yan missiyanı keçək. Biz siz çünki burada xal verir. Xal verəndə mən hörümçəkləri gücləndirirəm. Sonra oyunlarda əsas missiyalarda sürünmürəm. Buna nə danışır? Neyse uğurlar. Deməli gedirik, biz siz nədir? Deməli qazelin Qazel köhnə qazeldir. Ətrafı çirkləndirən qazel idi. Qazlarından. Ona görə də onu yığışdırıblar işdən. Onlardan az qalıb çox və bu oğurluq edən qazellər hamısı ondan idi. Dədəsi ikincisi. Вы знаете, как я сильно забочусь о сбережении нашего культурного наследия. Ра, бу инвестор. И потому надеюсь, что вы не прекратите поддержку. Так, посмотрим, не оставили ли эти грузовики что-нибудь. Görək bu qazellər nə buraxıb, nə iz buraxıb. Qəşəy sualdır. Bibop. Salam mələk. Yo, bir xəbər yoxdur. Hə, skan eləməliyəm. Yax. Кажется, это мог оставить древний грузовик грабителей. Фу, серная вонь. Фу, nə pisilənir, hədi. Aha. Pisilənir, ona görə eşəliyək görək nədən ibarət. Чтобы определить вещество, нужно избавиться от примесей. Aha, biz sənə hörümçəkdən biz bilirik ki sən bizə kömək edirsən. Hə, hə, kömək edirəm. Narahat olmayın, zor olar. Ah, kayfa bak, kayfa bak, necə zor qırıldı hamısı. Aromatический углеводород. Aha. Прошёл через конвертер. Ma, ты права. Mama, düz deyirsən. Грузовик такой старый, что оставил уникальный след. Qazel o qədər köhnədir ki, belə izi unikaldır yəni. Anası da zordur, şeydir. Bir tərəfdə bilir ki, oğul süper qəhrəmandır və istifadə edir o güclərdən, yəni yaxşılığa da belə deyək. Digər tərəfdən də heç şeydir, də güvənir də öz oğluna. Bir tərəfdən adam belə fikirləşər ki, bu nətər anadır, bu qəhrəman oğlun laf yükləyir. Digər tərəfdən də baxırsan, ana müasir anadır da. Güvənir öz oğluna. Простите, не расслышал. О, нахенге бах. В общем, мы привезли всё, что было. Остальное вывалилось из кузова. Вернитесь и подберите. Я понимаю, сэр. Мы постараемся его найти. Угу. Что я говорил? Он хочет нас кинуть. Нет, он заплатит, когда ставим саксофон. Я и этот саксофон. Знаешь, куда достал? Заткнись, придурок. Qəşəy, əsas birinci onu öldürmək idi. Birinci yekəni çıxartdıq saradan çox. Nətər yəndi, deyir nətər tapdıq örümçək bizi. Oh, nəpis tək vurdun, hə?
atla bela. Oy. Oy, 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 neyse bastım. Popoka karşıdı ya. Bela. Все кутардылар. Вот и всё. Ага, yük maşınına. Ve heç nə də yox. Наверное, они уже отдали всё своему боссу. Я генерал şey боссу verib. Все пути ведут к тому парню. А, və Əhməd xiyar gələn yanına gedir bütün yollar. Telefon. Gəl zəng çalır ha. Davay qanki araşdır gör kimdir. Boss. Charlie Parker'ın saksofonunu tap yoxsa heç pul ödəməyəcəm. Значит, они ещё что-то ищут. А, yenə nə saxtarlar deyir. Abi deyəm, kostüm cızırıldı. Kostüm bu arada ağ kostüm, hələ dedim də, o bölümün əvvəlində dedim. Но они потеряли один из предметов. Саксофон Чарли Паркера. О, Майлз. Тебе нужно в Сиджей Уокер Парк. Ладно, зачем? Одна из стажёрок слышала, как кто-то говорил о найденном саксофоне. Я сперва не поверила. Она Okey, deyir saksafonu yolda salıblar maşından, itiriblər. Bunların bossu da hansı ki bu uğurluq musiqi alətlərini almaq istəyib. Okey, söhbət nədir uşaqlar? Bu ya missiyalardan biridir, anasının idarə elədiyi, belə deyim, dəstək olduğu anasaq icra hakimidir deyəsən, ya muavinidir, nəsə belə bir şeydir. Harlem'in regionlara bölünüb də. Necə ki Gəncədə Kəpəz nizamı var idisə, Bakıda ovoyda məsəl üçün rayonlar varsa Nizami, Xətai, Səbail, Bayıl falan. Eyni şeydə bunlar da belədir və hamısının öz icra hakimiyyəti var. Elə deyəsən biz elədir. Belə çox şey eləyəmirəm onu. Çox dəqiq deyə bilmirəm. Bunlarda da belədir. Anası da vəbşim muzey vardı. Ona dəstək olmaq istəyirdi. Muzeydə musiqi alətləri var. Belə tarixi də belə deyim. Musiqinin ulduzları, keçmiş ulduzları, veterinarının alətləridir. Vəbşim, oğurlayıblar onları gördüyünüz kimi keçən bölümlərin birində. Biz isə onları qaytarmağa çalışırıq. Və bu amıqlar oğurlayıb onu satırlar kiməsə. Yolda birini salıblar. Yadınızdadırsa bir dənə maşın biz saxladıq, digəri qaçdı. Digər maşından da nəsə töküldü yolda, saksafon itib yolda. İndi biz gedirik o saksafonu tapmağa. Başım hələ saksafon itibdi, indi gedirik onu tapmağa. Anası deyirdi ki, kimsə parkda danışırdı ki, nəsə saksafon tapılıb. Hop, qəşək keçid. Здесь куда лучше, чем было, когда тут заправлял Фиск и его люди. Привет, Майлз. Салам, Майлз. Привет. Стив, салам. Здесь Глория. Глория, Инанса. Йо, иштади. Я только пришел. Мен легалдым. Трубача. Он тебе не попадался? Да, Тео как раз сейчас выступает. Махну, ох. Тео Трубач. По-моему, он был у дальних ворот. Ага, orada deyir, kimsə saksafonun ifa eləyir. О, сат. Бербер. А, Майлз, салам, не тарсен. Yaxşı, işlər çoxdur. Barbershopun nətərdir? Ha, zordur. Öz işlərinə razısan öz saçlarından. Hə, ləzzət eləm, amma bircə ləzzət eləmədim, amma sonra düzəldi. Hə, dolamağı yox, unutma, zor görünürlər. Dreddlər var, saçda, o gömsüz kalbasaya oxşuyur saç. Çoğlu-çoğlu kalbasaya, bu o dreddlərdir. Mən şəxsən xoşum gəlmir dreddlərdən, bilmirəm niyə. Ha, salam Ələk. Salam Camilla. O, Miles, yemək istəyən nəsə? Yo, sağ ol. Başa düşmədim, mən istəyirdim. Teonu görməmsən? Görməmişəm, amma buradan getməmişəm, amma səslərə gir, durba səslərinə. Abi, o tanə bak, saksafon orada deyəsən, oldu? Yo, saksafon o deyil. Aa, Spider pişik! Spider pişik əvvəlki bölümlərdən, ay Allah! Nədə nadı? Spider-Man, hə. Ay, Allah! Can! Nə qəşəkdir, buna baxın. Maskasını zırıq tullamır. Salam, saramıq. Привет, Майлз. Salam. Salam, Майлз. Здорово звучало.
Zor saslanırdı. İnan bilmirdim durbada ifat olsa. Hey yo Beratza. Öyle sana zeng gelmek istedim. Musiqi mağazasına girdim. Ve mene uşaqlar saksafon getirdiler çölde tapdıqları. Belki o muzeydeki saksafondu. Neyse uşaqlar buna saksafon getirib de. Deyəsən o kimiş saksafondu. Kafedraldaki mağaza yaparlar. Ha, Yucin'dan danış. Sağ ol. Zor ifadeliyirsən ha. Ne niye onun sesini böyle elədim? Ana, saksafon tapıldı, gedirəm onu getməyə. Aha. Sən bilirdin Teo durbada ifadeliyir və çox zor. Çox adam ona qulaq asmağa gəlmişdi. Bütün park eğlənirdi. Ha, buna göre de musiqi müzeyi çok vacibdir. Musiqi insanları birleştiren şeylerden biridir. Bunun mama deyir, yoxsa məsləhətçi Morales deyirəm de icra hakimiyyatında məsləhətçidir. İcra hakimi yok. Hop. Oy. Baltaya bak. Ey hörümçü adam. Sən elə müraciət göndermek istedim. Ne baş verir burada? Da kimsə amıqlar gəldi, Yucunu apardılar. Qanunsuz o tərəfə. Aha, təbii ki rahatlıq yox. Da. Ha, bu da burada. Bu da Yucun. Bir, iki, üç, dört. Maşından koymadım mı düşmeye? Hop be, hop hop. Bu da belə. Havada, yerde. Burası knopkaları basıram, bilmirəm nə baş verir. Hop hop. Bu da belə. Bu da belə. Vso. Salamatsan Yucun. Ağrıdan səslər. Sağ ol sənə. Nə tərsən? Bir iki dənə deyir bura göyəri və saz açarlar məndən. Ha. Bagajı aç. Bagajı açsın ki part. Sən demə Yucun doğraşıymış. Saksafon Charlie Parker. Charlie Parker'ın saksafonu. Bu sen ne şeydi? Bu hazinedi. Müzeye parasıydım ve geldiler, girdiler amıklar. На нём он записал свой шедевр. Орнитологию. 46-й год. 46-й yıl. Папе нравился. Я в старой музыке не разбираюсь. Старый. Neyse bu bundan köhnə musiqi haqqında soruşdu da deyir ki köhnə musiqilərdən başım çıxmırdı atamı bəyənirdi də güldü elədi. Ломают ритм, смещают акцент на слабую долю. Это же бибоп. В следующий раз я прислушаюсь. Gələndə qulağa saram. İndi müzeyə aparacam. Потом буду звонить в страховую. Хорошо. Aha, sonra da sığortaya zəng eləyəcəm. Mağazanı götürəndə qoyublar axı. Всё, миссиям birini tamamladık. Вот бы влезть в этот телефон. Ай, да телефона girə bilsəydim. Başçı kim də onu bilərdi. Qanki ver girsin də. Ладно. Да, всё равно что в качестве пароля писать слово пароль. Посмотрим. Саксофон məndə. Начинаем встречу с преступным боссом. Bugün Feb teatrının başına apar. Görüşək orada görüşək. Demək ki davam edir missiya. Davam edir. Aa, dedim də uzun missiyadır. Ya yox davam eləmir. Davam eləmir şükür şükür. 8-10'dan 200 detal və 1200 o birisindən əla. Gedək isə əsas sujet xəttinə davam edək. Klu o tərəfdə şəhərin o bir başınadır. Ona bax 4700.
Orada klub var, klubun görüşüne getməliydim, deyib tələsmə klubun görüşünə. Пора разобраться с их главарём и найти остальные экспонаты. Aha, okey, deyir ki, apararsan, muzey kültür, vso, yan missiya birin açıldı. Mənə də gəlir ki, o da sonuncu missiyadır, amma sonra baxarıq ona. Müzey ardasa 20 dəqiqədir ki, yan bölüm oynayırıq. Əslində, bir bölüm sırf istəyərəm yan görəvləri keçək. Kimə maraqlıdırsa, məsəl üçün, baxardı o bölümə, kimə maraqlı deyilsə, baxmazdı. Amıq, düş dənə, düş. Ay, düş dənə, amıq, ay, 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 səni. Bunlardan neçə dənədir şəhərdə? Ardasa var görəsən. Aa, bir dənə xalım var. Okey. Dən. Sücət xətti ardadır. Hop. Amıq, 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 amıq. Hop. Vso, buradan başlamalıyıq. Niyə belə gizlin idi? Aç görüm, nə var bunun içində? Arı şeyin oxşuyur yuvasını. Рамке был прав. Друг поймал сигнал с этого спутника. Bu nə də la? Qanki düz deyir, burdan siqnal edir. Aha. Belə ovla fəxr eləməzlər, bu mənim adıma ləkədir, biyavırçılıq, amma onlar təhlükəlidirlər. Tapın onları və öldürün. Craven. Nə qədər adam var onun siyasında? Дрон. Он использует сеть, чтобы выслеживать цели. O şəbəkəni istifadə edir hədəfləri tapmaq üçün. Elə belə də qaçmayasan burdan bizdən. Получаю поток данных с дрона. Если сумею удержаться за ним, костюм извлечёт данные и приведёт меня к Ли. Aha, okey. Deyir buna içində qalsam va belə bu dairənin içində Linin yanına gəlib çıxa biləcəm. Qanik ещё и бомбы. Elə bil kifayət qədər məlumat alacağam. Bax görürsüz yükləmə gedir sol tərəfə. Fikrimi yayındır, Alexander. 50%. Hələ ki yaxşıdır hər şey. Heç sevmirəm də bu şey kursor idarələrini. Həssaslığı heç tuta bilmirəm də yəni. Чуть не поджарился. Aha, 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 aha. Осталось 10%. 10% qaldı. Davay 4%, 3%, 2%. Dayıcı boz bazalarına getdi. İyi get. Aha, hara gəldi çıxdıq? Так, Крейвен. Ha, Крейвен. Где же ты держишь Ли? Лина harda saxlayırsan? Mada baraqladı. Что? Все цели смешались в одном файле? Bütün hədəflər bir faylın içində qarışıb. Dronla Li haqqında məlumat yoxdur. Amma insanlara köməyim lazımdır. Yoxsa onlar Craven'ın hədəfi olacaq. Yenə quşlar varsa, vaxt varkən onları tapa bilərəm kimlərdir. Peter görməlidir bunu. Gary? Salam, Pit səndəndir. Salam. Yox. Gözlə. Xəbərlərdə gördüm ki, robot quşaq arxasında düşmüşün. Texniki dəstək lazım deyil. Proqrama baxmaq və s. Mən öz dostuma yükləmişəm bu işə. Bağışla. Prosta faydalı olmaq istəyirəm. Mama məmişə deyib ki, fürsət sən qapını döymürsə, sən ged onun qapısını döy. Я и сам иногда разговариваю с отцом. Приятно знать, что я не один такой. Анам yoxdur deyir, amma yenə də ondan məsləhətləşirəm. Səncə normaldır deyir, təbii ki. Mən də atamla danışıram arada. Uğurlar deyir sənə də. Yazıq qarı. Bəlkə məndə məsləhət üçün müraciət edeyim. Atanı ziyarət elə, ay Allah canı. Atasının qəbrini gedib ziyarət edək. Hop. Bu oyundakı missiya sayına həqiqətən də heyranam. Fikir verin, hələ 2 növ missiya açılmayıb. Hələ 2 növ missiya açılmayıb, görürsüz? Bax, burada fikir verin, hətta 3 növ. 3 növ missiya açılmayıb. Fikirləşin. Bu oyun
Həqiqətən də. Əsas sujet xətti ola bilər qısadır. Aç da proqramamıq. Onu bildik, bu çək arxaya. Sənin A söndürübdü paneli. Okey, oyun söndürüb özü qəsdən. Oyun söndürür. Mən elə bildim ki, nəsə bug'dı, girə bilmirəm. Amma sən demə oyun söndürür proqramı. Bilirsiniz də proqram var, hansı ki orada qeyd olunub bütün yan görevlər falan. O proqram sönüldü bu dəqiqə. Oraya əlavə bir dənə də görev əlavə olundu. Hop. Getduq. Getduq. Hop, düz yanına çatdıq. Yolda 2-3 dənə qəbir əzdik. Salam mələk. Мне бы сейчас так пригодилась твоя помощь. Салам, ата, сənin köməyin bir dəqiqə bilsən mənə necə dəyərdi. Lini tapmağa çalışıram, amma heç nə tapamıram. Sən deyərdin ki, герой это тот, кто не сдаётся. Qəhrəman pes eləməyən biridir. Mən pes eləmirəm. Sadəcə bilmirəm nə eləməliyəm başqa. Может махнуть на всё. Бәлкə hər şeyə əl vurum, yola verim və Lini axtarışını cəmləşdirim fikrimi. Linin. Yox. Если людям нужна помощь. İnsanlara kömək lazımdırsa mən kömək edəcəm. Эй, Найдули. Və Linin də tapacam. Если Питер мне до того. Питерin başı qarışıqdırsa, yəni o. Я человек паук. Mən ödəmçi adamam. Я сам справлюсь. Mən özüm bacararam. Пожелай мне удачи. Uğurlar arzula mənə. Спасибо, па. Sağ ol, ata. Я тебя люблю. Mən səni sevirəm. Ну. Всё, getduq. Кому тут надо помочь? Kimə burada kömək lazımdır? Кажется, у уличного художника неприятности. Desən çöldək. Kimə kömək lazımdır? Bu. Ayda bu şey söhbətidir. Fikir verin. Şeylərdən verir bizə. Bu jetonlardan. Bir dənə baxaq bizə hansı jeton lazımdır ümumiyyətlə. Bacarıqlardan 2 xalımız var. İkisinə də təsir edən nəyimiz var? Al olan. Bu nəsə mənasız bir şeydir. Bu nədir? Bu da o deyil. Bu nədir? Bu nədir? Bu nədir? Bu nədir? Okey. Əslində belə burada çox maraqlı bir şey yoxdur. Gəlin bunda, ay dayan, səhv getdim. Gəlin bunda baxaq nə var. Bu nədir? Daha tez dolur. Bir bu xalı bura xərcləyək. Bir xalı da bura xərcləyək. Bu nədir? Oha, bunları aparmaq lazımdır bura. Okey. Okey, dayan, mən onunla qutarmır. Kostümü gücləndirməliyəm. Baxın, canı artıra bilərəm deyəsən, hə? Canı 15 artırır. Zərbəni artıra bilərəm 10%. Konsentrasiyada bir dənə də şkal açılır. Əla, bir dənə də şkal açdıq. Hə, hələ bunu da artıra bilirəm, qəşək. Hələ yox, sujetlər artıq tamah başlayır. Bu sonuncunu açmaq istəyirəm, onun üçün də jeton lazımdır. O jeton da yan görevlərdən keçilir. Gözləyirəm, əsas sujet xətti dayanıb. Hə, əsas sujet xətti dayanıb. Ona görə gedəyim bura. Elə başlamışkən bir dənə o şeyi də baxıb keçək. Onsuz da əsas missiyanı göstərmir indi. Biraz fırlanmalıyam. Ok, Jonah Johnson yenə öz üçün pitiləyir. A. Ay, sənin ağ... Bir dənə kutunun yanına düşəməyəcəm də mən indi. Akrobat köpəli. Bura gəlməliyəm, vəsə. Ümid edirəm sonuncudur da bu şey.
Ne deyir? Ha, biraz gözlüyüm. Gözdəm, gözdə. Sən bizə keçmiş partiyaya görə vermədin. Bir partiya. Bütün əşyaları yığanda, onu da verən, alanda onu da verəcəm. O hanı? Luis dedi ki, saksofon sizdədir. Luis dedi. Luis'i polislər aparıb. Saksofonu ardan alacaq. Amıq, investor! Amıq, investor! Pulumuz anı. Saksofon? Saksofon anı. Darren? Тот крупный спонсор из музея. Музейн спонсору не огурасын ки буна огуратсын. Нужно разобраться, пока они никому не навредили. Екен vurmak istəyirəm birinci. Hop. Екедан. Hop. Да белә. Помоги. Мне надо вернуть музей украденные экспонаты. Неправда. Я объясню. Ограша бах. Ограша бах, özünü sırazı Zadniyə atdı, hörümçək adam, mənə kömək lazım ki, eksponatları müzeyə qaytaraq. Hə, amıq, hə, təpən haqqı. Lox tapıb. Xiyara bax, özü oğurlatdırıb, sonra deyir, müzeyə qaytaracam. Lox tapıb, bu. Sən də daha kırşadan aşağı sallam, di get. Qırılsın, salatın dağılsın. Кажется, это все. Докопаемся до истины с Дарреном. Сэмэн, башну инди эзим. Спасибо, Человек-паук. Сау, хорим сэдам. Я могу... Бүтін хэр шей изах илия билярам. Звучит крайне сомнительно. Цок шипе элирам. Посмотрим, что на это скажет совет. Бахах, гёре, уна моралис не дейзэч. Леон гэлди, инди хэр шей... Даррен, прячьтесь! Даррен, гизденен. Оппа. Давай, ateş açıyorum. Bak bunu gözlüyorum. Bir git. Aha. Bunu da bir tane test patladık. Aha. Bir tane böyle. Geçek. Bu böyle. Bu belə. Bu da belə. Belə, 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 belə. Bir şey qutardı. Hanı Darren? Darren? Cındıra bax. Cındıra bax. İncənəz buradaydı. Он здесь, рядом. Ха-ха, ограша бах. Елә білер мәннән қатсазақ. За Дарреном увязались бандиты. Ну еще бы. Им нужны деньги. Ага, бандиттер Даррен арқасыза гәліп. Кімді о, Луисен сән? Даррен гөздә. Үрімсі адам. Сақлая білерсен бандиттері. Сән қайтармақ істәмірдің онлары. Сән сән онлары оғырыян. Мән қайғысына қалырмы экспонаттарын. Яланнан гүй... Güya elə güya qayıqsına qalırdın, sonra oğurradın. Bu mənim ailəmin tarixidir. Sən onu da başa düşməzsən. Yo, başa düşməyən sənsən. Birinci banditləri yox eləməliyəm. Hamısı türmədə olmalıdır. Daranda həmsinin. Razıyam. Hop. Bir. Polisiya уже в пути. Ama xara, ama xara. Burada sən elə, gözlə. Mənim atam tarixdə ən uğurlu prodüserlərdən biri olub. O hamısından işləyib oradakı musiqiçilərlə. İndi isə saxla denən hardadır digərləri. Ama xörümsəy adamım, məndən qaçasın sən. Yenə polis molizad olsaydı deyərdim hə. Ama peçin odun qoyacamaq tutsam. Dedim. Bugün yox darın. Hop. Qəşək. Huh.
Хорошо, что я не перепутал педали. Яхшы педалларды сәп салмадым. Мен олсайдым сәп салардым. Все-таки права берәрдем гере имтихан. Так, я правильно понял? Мен дөз баша түштем демәле. Все эти разговоры про поддержку музея. Музейн дәстәй фалан. Бу сөз сөһбәтләр, тәһлükәсезлек мәсьәләләре фалан. Хамсы гаснән иде, азрашы. Но моя семья. Ама менем айлам юк. Я верю, что музыку ты любите. Мен инанырам музыкыны сөйлерсез. Ама о әшәләр сезгә мәхсус түгел. Бүтән иҗмая айтты. Сау ул Дендрес. Этот вечер не состоялся бы без нашего замечания. А, бу гецә Анжела атлы кураторымыз olmadan olmazdı və bütün icma. Bəli, bəli, Pox Year Spider-Man. Ha, ha, Pox Year Spider-Man. Spider-Man kimdi ki, o heç nə eləmədi? Aha. Надо послушать ещё. Ayda, indi bir də bunlara tək-tək gəlməliyəm, qulaq asmalıyam. Ayaqqabı nədir? У бабушки была книга о ней. Надо поискать дома. Nədir bu? Paltarlar, nə bilim, musiqiçilərin paltarları, pianoçu. Bu nədir? Я тоже смогу этого достичь. Okay, nə vaxtsa mən də deyir buna çataram, nail olaram. Okay, amin. Bu bizim, yox, bu başqa şeydir. Привет. О, Ганке, салам. Hər şey alındı. Sərgi zor da. O zor, o qədər musiqi var ki, qulaq asmaq istədim. Ha, ilhamlandırır, ha. Ya sabah səhər. Görüşək, okey, okey. Mən isə burada gəzim biraz. Ha, yolu qırdı bizi, yəni qırılmaz. Bu kimdir? Ha, Teo. Miles. Miles, zor da buralar. Ha, tanıram deməyə burada olmamışdım əvvəl, amma indi oğurluqdan sonra qayıtdım, gəldim ki, ayda vaxtında baxmaq lazımdır. Да уж, и в чём только люди себя не убеждают. Ha, vəsait, vəsait. O tərəfdə partidir. O tərəfə keçə bilmirəm, ha. Bu kimi qırıldas Miles. Neynisən ki, ora gedib? O kimdir? Ha, pox yersən. Danışmam səninlə. Bu nədir burada? Köhnə çap maşını. Okey. Bu kim? Hə, bu yazıçılardır. Okey. Bizim xilas elədiyimiz şeylər hanı bəs? Oha, bu nədir la? Bu da saksofon yox. Ooo, nələr var, nələr. Oğramağa çalış... Ay, Allah, pişikli gədə. Я сыгалдым сен. Привет, Майлз. А, Тео буду. Я хотел удостовериться, что саксофон на своём месте. А, бахмах с ним саксофон yerindədir mi? А, sənin sayəndə qaytara bildik. Это наш человек паук. Yo, bizim örümçək adam kömək elədi buna. Əsl olan pişik yox. Это общая заслуга. Ай ялла. Своего паука тоже не забудьте почесать за ушком. Can, ай ялла. Gene zordu. Bu yaxınlarda görmüşdüm, Assassin's Creed Mirage-da pişik əlavə ediblər. O pişikdə vaxtı ilə oyun seriyasının fanatı var idi. O fanatın pişiyidir. Pişik ölüb, pişiyin dostu onun pişiyin xatirəsini oyunda əbədələşdirməyə xahiş edib şeydən Assassin's Creed komandasından necəsə. O pişik əlavə ediblər. Çox şirin moment. Rion'u tap. Bəsdi. Getdik. Dedim söyləşdi ya, bir saat orada baş yerləyəcək. Hayır, yo burdadım, aması burdadım. Bu Dario. Спасибо вам всем. Спасибо. Sağ olun hamınıza. Böyük sağ olunlar. Təşəkkürlər. Анжела сказала музею. Анжела dedi. Музейə müraciətlərin sayı rekordları vurdu. Hər şey zor olacaq. Sənsiz bacaramazdım. У меня предложение. Mənim bir təklifim var. Bəlkə sənə gəlim. Ha, sənə bir yerdə qəhrəmanlıq eləyim. Mənə kostyum verəcəklər. Belə ulduzlu, ulduzlu parıltılı. Beynindən çıxar ayma bu, bəs. Gəl biraz oynayaq. Salsanı öyrət də mənə.
Все. Nailiyyət verdi, detal verdi, getdik şey düzeltmeye, gadget düzeltmeye. Ne vaxtdan sabah bunu mən düzeltmemiştim, indi düzeldi nəhayət. Kostümü yaxşılaşdırmağa çatmır imkanımız. Bu nədir bəs? Qara purpur. Qəşək görünür ama. Yoxsa düzeltmeye dəyər mi? Mən istəməzdim resurs sərf eləyim açığı. Bunları güzləndirmək daha yaxşı, nəinki resursu kostümlara sərf eləmək. O, təzə kostüm, nə qəşə kostümdür. Hanı o kostüm? O, noir. Bu zor söhbətdir, bunu açmaq lazımdır hörümçü adama, bunu açdım. Aha. Neyse, iki tane effekt de kazanmış oldu. Multik effekti ve noir comics effekti. Bu assassin oxşadı, deyim öz aramızdı. Bunu da açmaq lazımdı. Hele ki açmıram, hele ki açmıram. Mən burası maraqlıdır. Miles İncenes kostüm açdı, hanı? Dayan, Miles İncenes kostüm açdı axı. Papaqlı. Musiqiçi kostümü. A. Nə zor dala bu. Bununla oynayacağım biraz. Nə mən, nə 5 pantov kostümdü. Что, правда? Это Пит просил меня позвонить. Ну, нет, но ведь два человека-паука лучше, чем один, так? Ладно. Хорошо, спасибо, МД. Похоже, я ему не нужен. Может, мне пора навестить Хейли? Йо-йо-йо-йо. А, окей. MJ zəng elədi ki, Peter falan yerə gedir, bəlkə sən də gedəsən. O da deyir ki, Peter'ın mənə ehtiyacı yoxdur da hələ ki, belə başa düşür, ona gedim Xeyli ilə görüşüm. Mən isə Xeyli ilə zaten görüşmək istəmirəm, ona görə belə eləyirəm. Belə götürürəm və Peter'ı seçirəm. Peter'ın yeni kostümünlə. Komiks effekti bax, bax fikir verin, FPS aşağıdır şeydə. Başa düşdünüz, animasiyanın FPS-i aşağıdır. Effekti gördünüz də bu Miles Morales filmində zətdə olduğu kimi. Gördünüz? Gördünüz FPS aşağıdır. Elə bil aşağı FPS-i qəhrəmanla oynayırsan, ya, ümumiyyətlə başqa bir multika baxırsan, ona görə bunu qaytaraq bunu götürək. O FPS söhbəti mən qıcıq eləyir. Qəşək görünür, amma qıcıq eləyir bir yerdən sonra. Bu ise elə bil assassin oynayırıq da. Orada deyir BTR-i saxla, ama bu BTR-i saxlamayacağım çünkü ox yiyir. Ay yox, orada yolumuzun üstünde. Yolumuzun üstünde olsa saxlayaram. Yolumuzun üstünde kalsa. Ha, yolumuzun üstünde. Bu 1 2 3 0 ay bile. Ne pis oldu he. Sıfır imiş orada. Mən də kvadratı sıxıram avtomatik. No, deməli BTR-də sıfır imiş. Hoppa. Всё, yolumuzun üstündə idi. Getdik. Hələ də sürətli keçid açmamışam da. Şəhər çox böyükdür. Hər yerin sürətli keçidini açmaq çox çətindir. Geri bütün missiyalar keçirsən yavaş yavaş ki, böyle rahat sürətli keçid eləyəsən. Bu raftdır, bunun adı raftdır, yəni gəmi deyək, qayıq deyək bura. Burada super qəhrəman, super cinayətkarları saxlayırlar. Və çox pis inşa eləyiblər bunu. Durbanın üstündən kesənmədim. Görə belə keçməliyəm məcbur. Aha. Bu haradır ki, böyle 900 metr o tarafa. Aaa, ora getmir. Elə bildim missiya buradadır. Hop. Ben biraz uçaq. Burada fikir veren şeyde hava da var. Astoria. Hava bu tarafa uçmur bəs.
Kutsuğur. Aha. Götür onu. Ay sağ ol. Aha, Robert Shocker. Ha, Robert Shocker, okey. Shocker'ıydı götürdüğümüz. Heç buralara gəlməmişik ki Astoria'yı. Sifdə elə deyil əmi. O tərəfdə nəsə yaşıl işarə var, nə işıqdı elə. Auron əminin şey deyəkin idi. Gizlin yeri. Ümid edirəm Connor evdədir. Və öz yaşıl özünü idarə edə bilir. Doktor Connors. Doktor Connors. Doktor Connors. Doktor Connors. Buradasınız? И долго он уже звонит? Görəsən çoxdandır çalır. Söndür. Beynim işlədi. Семья Коннорса. Коннорсын ailəsi. После истории с ящером от него ушла жена и забрала сына. Ha, kərtənkələ söhbətindən sonra arvadı uşağını da götürüb ondan çıxdı, getdi, ayrıldı. Canı. Ayda uşağın otağı. Oğlanın otağı. Niyə uşağın otağını eşəliyəsən ki? Ağlın artdı, ağlın artdı Peter. Любитель зверушек. Heyvan sever. Но пользуется одной. İki dənə rakabina var, görürsünüz. Eyni anda iki nəfər əl üzünü yuya bilsin deyə, amma birini istifadə edir. Məlum məsələ. Tək yaşayır ona görə. Doc! Doc! Oy bile, göt günündədir ki ev. Connors был тут. Connors burada olub. Похоже, дрался не на жизнь, а на смерть. Və dalaşıb belə göründüyü kimi, hə? Amma elə də dağınıq görünmür axı. Ay. Çızıqlara zada bax. Bu nədir? Oxu görüm. Molekulyar mexanizm, genetik rekombinasiya, Dr. Michaels, enzimlərin maraqlı davranışı, reagentləri yoxlamaq zırtpır, nəsə belə bir şeydir. A, buna baxmalıyam. İsledovaniye genlik seçitani? Aha. On vernulsa domoy, chtoby vylechitsa. Sağalmaq üçün evə gəlib. Сложно проводить эксперименты в собственной гостиной. Aha, öz qonaq otağında eksperiment aparmaq çətindir. Kərtənkələ yuvası. İş masası, öz evini bildiyiniz iş yerinə çevirib. Oy, bla. Что Крейвен с вами сделал, док? Крейвен нарды сизе, док. Bu nədir? Образцы крови для анализа генома. Геном анализи üçün qan nümunələri. Connors'un laboratoriyası var burada. Gəlsən baxsan ki, balaca kərtənkələyə dönüşüb, yekə kərtənkələ. Он вырвал кусок. Kopar bir hissəsin deyir. A ty kak uçilela? Sən necə sağ qaldın bəs? Aaa! Привет! Salam! Тут нет никаких цифр. Şifrələr yoxdur və fikir ver, küncdə şey var. Küncdə balaca ev işarəsi var. Biz qonaq otağında onu görmüşdük. Və burada. Görürsən? Mila. Тут же трек с мобильного. Aha, baxın. 3 dəfə bənövşəyi. Deyəsən başa düşdüm. Sözlə desəm unudacağam. Belə vizual olaraq xatırladım. Baxın, deməli. Bir, bir, bir. Dın. Всё. Ha, əvvəli lazım imiş. Elə bu axıra qədər lazımdır. Connors бережёт свои секреты. Connors öz sirlərini qoruyur. В этой лаборатории он мог уберечь себя. Bu laboratoriyada öz ailəni və özünü pristuplardan qoruya bilərdi. В террариумах Connors держал рептилий для опытов по регенерации. Террариумда burada kərtənkələlər var idi. Heç elə də soruşmamışam, öz qolunu necə itirib. Mənə də çox maraqlıdır. Датчик движения активировал камеры около 30 минут назад. 30 дәгә буннан әвәл. Он хотел сделать анализ крови. А, кан анализы эләмәк истерди. О, мене нә вуруп? Ну уже, доктор Коннорс, боритесь. Варзелин, доктор Коннорс. Ну,
Ой, да лап бөйді ке. Ай да, ой, ох. Крейвен заплатит за мучение Коннорса и его родных. Костюм, а, костюм elə bildim, qaraldı yenə. Крейвен bunun qanını araşdırıb, buna nə vurubsa, bunu sadəcə dönüşdürmür. Bir pillə yuxarı atır, yəni lap güclü eləyir. Yəni Крейвен xiyardı həqiq konkret. Özü həkim də belə yerdi. Görsən, görsən nə vurdu o mənə? Heç özü də bilmir. Onu araşdırmaq istəyirdi həkim. Gəlib bura ki özünə nəsə dərman düzəlsin, özünə müalicə eləsin. Sındır Крейвена bax. Heç vecinə deyil dünya aləmindən. Bəs yaxşı fikirdir səncə bunu çıxarmaq, Peter? Oy, bla. Bunkör onu saxlamadı. Крейвену бы понравилось. Крейвена ləzzət eləyərdi. Bu nədir? Кровь Коннорса. Коннорсон qanı. Girişi qoruyun. Aha, buralarda hər yerdə ola bilər. O, bu treylerdəki səhnə deyil. Hə, treyler. Hissəsi. Heyvan ucə burdadır. Aa, sən zor ofsan. Крейвен, başın, dostoynusan. Gecə minin olacaq sizə. Коннорсу boş verirsiniz. Onsuz da sessiz də pisdir. Ama siz veya Крейвен onu narahat eləsə, mənlə dalaşasınız. Ay da, canım təmiz düşdü ki. Zındır itə bax! Necə nifrət edirəm bu itə? Apar, apar! Sənin ananı! Mən kinoya aparım. Зверь уже здесь. Ты славная добыча, достойная Крейвен. Хакка амыхлык иди да элдин. О роботтар чо ахмак шейди да. Оставляйте Коннорса в покое. Ему и без вас нужно. А если вы или Крейвен его потревожите, столкнётесь со мной. Кидаю гранату. Давай, кайт özünə. Zəhərdən özünə ortaqmışdə. Harada da var, ha? Bunlar ancaq belə. Bu da belə. İtlərə necə nifrət edirəm. İtdi, quşdu. Yenə bunlara əlac var da. Bunların əlacı var. Get. Bunlar elə ancaq elə öz dərmanımla. Bunlar da belə. Ölməli idi bunlar, niyə ölmədilər? Mən ölərdim o zərbədən sonra. Da belə. Bu amıxı bir dən burada eləyək. Крейвен bilir ki Коннорсон ağarıb. Ay da cındır gəldi. Aha. Peter əsəbləşir getdi götür verin. Onun üçün prosto oyundur bu. Ay da yenə şeydi. Pari eləmək lazım idi. Ədi sənin ağzına bəhməz. Siz kərtənkələ ilə Крейвен üçün yaxşı trofey olasınız. Trofey dediyim o heyvanın başını əsirlər evdə. Bax onlar. Крейвен sizin ikinizi də alacaq. Bax o zərbəni vuran vaxtı mən havada prikol eləyirdim özümdən.
Öl. Elə vaxtı vurur ki o da pari el- baba pari el- nətər eləyim, hə vaxtında elədim bunu. Nə yaxşı ki animasiya dayandı, vaxtında elədim. Спутники сканируют все активные каналы. Мамонт şeyləri var, peykləri zadı var. Цель на рыбном рынке в Гарлеме. Оцепите сектор. Ящер на том берегу. Харлем tərəfdədir. Mən süpet eləməyəcəm gət çatmağa. Это 19 век. 19-cu əsrdir. Zor şeylər, nədir onun adı? Saç yığanda nə olur? Hörgüsü. Aha. Aha. Qız eşidir amma danışa bilmir. Yenə o. Lini hələ də tutmadılar. Mən şəhərə lazımam. Mən yox, amma örümçək adam. A, qız bilir. Onu bilmirdim, bax. Bəzilərinə Miles da lazımdır. Öpüşün, a, get. Nə oldu? Üzr istəyirəm, bir saniyə. Pete. Peter, xəbərlər var. На рынке? Şəhər bazarda? Да, да, выдвигаюсь. Aha, çıxıram. Nəsə baş verib? Извини. Bağışla. Я напишу. Zəng yazacağam. Красота. Gözəllik. Я про мурал. Mural haqqında. Şəkil nəzərdə tutdum. Respontov kostyum. Neyse bu bölümü vaxtında deyir zəng eləyib Pita. Salam. Xeylin iş necədir? Getməli idim, kərtənkələ buradadır. Kömək eləyə bilərsən mən onu tapmağa. Həmən o kərtənkələ. Və Xeyli deyir ki, yeni tapmaq ağır söhbətdir. Çəsin söhbətdir. Hamı elə deyirlər. Samı səni qoruyuruq. Mən qısa salmayacağım deyir. Ata həmişə şans verirdik insanlara. Amma burada başqa bir şeydir. Burada mən sizi qorumalıyam, siz məni yox. Yaxşı. Nəysə, bu çox bespantov göründü. Ciddi alamıram onu. Gözlədi, həkim təzdən. Əvvəlkinə. Yaxşı ki, pulsuz veriblər onu da. Nəyi götürmüşdüm, nəyi var idi məndə? Buydu. Bəlkə buna da bunu eləyək. Peter da o birisidir, dəyəm. Peter da niyə dəyişdi ki bu? A, bu tapşırıq vaxtı paltarını dəyişə bilmir Peter, okey. Bu bölümü burada bitirirəm. Bu bölümdə ora-bura qaçdıq, Connors'un evini əşələdik, ondan əvvəl getdiyi muzeyin əşyalarını qaytardıq və s. və s. Bir növ maraqlı bölüm idi, amma oyunun bir, yəni bölümün böyük bir hissəsi yan questlərə keçdi, yan bölüm tapşırıqlara. O da ki, sırf ona görə ki, birini mən səhvən girdim, ikincisi isə çox uzun oldu və vaxt var idi əsas sujet xəttini keçməyə başlamazdan əvvəl. Çünki bəzən missiyaları keçməyə başlamazdan əvvəl əsas missiyaları. Deyir ki, biraz yan missiyaları keç, vaxt sərf elə sonra. Ona görə də əlavə yenə yan questlər keçdik və biraz uzandı bizim əsas xəttimiz. Nəysə, sözümün canı odur ki, növbəti videolarda görüşənə də like atmağı, re yazmağı unutmayın. Ən əsas da videonu dostlarınızla paylaşmağı unutmayın. Kanalı aktivləşdirək, qaldıraq, daha çox seriallar çəkə bilim deyə. Sağ olun, növbəti videoda görüşənə dək.